Vallahi nə qədər deyirsiz deyin, kişi nə qədər sevirsə sevsin, qaçır ki, qaçır. Özünə baxmasan, kişiyə vaxt ayırmasan, o kişi qaçacaq. O kişi qaçacaq. Neynəsən də qaçacaq. Küçədəkinin yanına qaçacaq. Səhv zat deyiləm. Vallah billah düzəm. Kişi ilə qadın psixologiyası eyni deyil. Kişilər qaçır. Yəni küçədəkinin yanına qaçır. O demək deyil səni boşayıb atır. Yox. Səni də saxlayır, levisiz olur. İstər istəməz olur aşkım. Haçan gəlir qab yuyursan, yemək bişirirsən, başın soğan baş. Ancaq uşaqlarla məşğulsan, kişiyə vaxt ayırmırsan, gecə də 12 olur, ağzı ayırıb yorğunluqdan yatırsan. Ona görə də o kişi çıxıb gedəcək başqasının yanına. Gələcək sənə ailəsi kimi baxacaq, hörmət edəcək, amma çöldəki çöldəkində. Çörəyə də əl basaram. Kişi nə qədər sevsə də gözü küçələrdə demişəm. Bunu nəyə istəyirsiniz? Qurana da əl basaram, çörəyə də əl basaram, nəyə istəyirsiniz əl basaram.